dinləyən tamaşaçılarımız, Ailənizin Xəzərində həkimlər yeni həftədə yenidən iş başındadır. Bugün ailə günüdür. Mən hər birinizin, bizi izləyən ailələrin hər birini salamlayıram və sizə gözəl ailə sahibi olmağı arzu edirəm. Amma ən əsası təbii ki, sağlam ailənizin olması önəmlidir və elə bu məqsədlə də biz sizin tibbi biliklərinizi artırmaq, sağlamlığınız mövzusunda sizi maarifləndirmək üçün həftə içi 5 gün həkim işi verilişi olaraq mən tutumun təqdimatında sizə təqdim edirik. Və elə ilk qonağımızla biz böyrək və sidik yollarının daş xəstəlikləri haqqında danışacaq və bu mövzuda çox dəyərli İstanbul NS Klinikasının urologiya-andrologiya şöbəsinin müdürü, Respublikanın əməkdar həkimi, tibb üzrə fəlsəfə doktoru, ali dərəcəli uroloq Ramiz Əkbərov studiyamıza dəvət etmək istəyirəm. Buyurun, Ramiz doktor. Salam, hoş gəlmişsiniz. Çox şadam sizi studiyamızda görməyimizə. Və bugün biz böyrək daşı xəstəliyi haqqında danışacağıq. Mən istəyərdim ki, ümumiyyətlə, bu xəstəliklərin yaranma səbəbi, bizim cəmiyyətdə daha çox hansı növ daşlara rast gəlirik, bu haqda siz tamaşaçıları maarifləndirəsiniz. Çox sağ olun, verilişə dəvət elətdiyinizə görə. Buyurun, doktor, siz sağ olun. Həm də mən əvvəlki illərlə son illərin müqayisəsi indi aparanda görürəm ki, bugünkü gündə xəstələr çox da gecikmiş vəziyyətdə daxil olmurlar. 20 il, 30 il bundan qabaq xəstələr müraciət eləyəndə hər iki böyrəyin daşları olardı, mərzəmvari daşlar. Ondan əlavə aşağı sidik yollarının daş xəstəliklə müraciət edirdilər. Xəstə uremik vəziyyətdə, xroniki böyrək çatmamazlığı vəziyyətlərində daxil olardı. Bugün xəstələrin tibbi maariflənməsi yüksək səviyyədədir. Son illərdə götürəndə ki, müstəqil Respublikamızda bu tipli verilişlərin aparılması xəstələrin tibbi maariflənməsini çox artırır. Demək ki, boşu-boşuna burada deyilik. Ağır xəstələrə demək olar ki, rast gəlmək olmaq. Bu çox sevindirici bir xəbərdir, çox sevindirici bir haldır ki, doğrudan da tibbi maarifləndirici verilişlər xalqın xidmətindədir və insanlar bundan yararlanır. Əziz tamaşaçılar, sizin də böyrəyinizlə bağlı hər hansı bir sualınız varsa, 012-404-31-15 nömrəsi aktivdir. Zəng edin və ya həkim alt xət işi Instagram səhifəsinə öz suallarınızı SMS vasitəsilə yazıb göndərin. Buyurun, doktor, böyrək daşının yaranma səbəbləri. İkinci bir məsələni aşkarlamaq istəyirəm. Xəstələr indi bugün müraciət eləyəndə həmişə soruşurlar, doktor, mən nə edim ki, məndə təzədən daş əmələ gəlməz? Bu da tibbi maariflənmənin yüksək səviyyəsində olmasıdır. Ümumiyyətlə götürəndə böyrək daşı, sidik yollarının daş xəstəliyi geniş yayılmış bir xəstəliyik. Böyrək cərrahiyyəsini əgər götürsək ki, müqayisəsi aparsa, böyrəyin sidik yollarının cərrahi patologiyalarında 30-40% daş xəstəliyinə əməliyyat olunanlar. Ondan əlavə, hər 10 nəfərdən biri, ümumi götürəndə halin 10% keçdi həyat yolunda bir dəfə daş xəstəliyi onlarda müşahidə olunur. Hər 10 əməliyyatlardan biri, ki, təxminən 10% xəstələr, əməliyyat aparılan xəstələr, keçdi həyatda 10 ildə təkrar daşlar əmələ gəlir. Buna görə bu daş məsələsi çox aktual məsələdir. Daşlar niyə əmələ gəlir? Xəstələrin, əksəriyyətin sualı, bugün müasir xəstələrin sualı, doktor, məndə niyə daş əmələ gəlsin? Mən nə etməliyəm ki, mən daşdan uzaq olum? Bir də mənim həyatımda bu çətin ağrılı günlər olmasın. Xəstələrin əksəriyyəti bugünkü gündə bu suallarla müraciət edirlər. Daşların əmələ gəlməsinin səbəbləri çoxdur. Ona görə daş məsələsi polietoloji bir xəstəlikdir, polietoloji bir faktordur. Ən birinci növbədə maddələr mübadiləsinin pozğunluğudur. Maddələr mübadiləsinin pozğunluğu enzim patologiyalarına, yəni hər hansı bir mübadilədə fermentin çatışmaması nəticəsində bu patologiyalar yaranır. Bunun da əsas səbəbkarı mədə bağırsaq sistemi, qaraciyər xəstəlikləridir. Anadan gəlmə müəyyən enzim patologiyaları ola bilər. Ona görə maddələr mübadiləsi pozulanda daşlar əmələ gəlmə sürəti artır. Həm qazanılma, həm də eyni zamanda anadan gəlmə faktorlar. Bu qazanılma faktorlara ikinci bir məsələ var. Mədə bağırsaq sistemində aparılan cərrahi əməliyyatlar. Məsələn, bariatrik operasiyalar, sonra qısa bağırsaq sindromu, yenə də qaraciyər ödüyorlarının xəstəlikləri artıq maddələr mübadiləsinə, yəni həmin maddələrin
duzların, elektrolitlərin bədənə sorulmasında müəyyən təsirləri göstərir. İkinci məsələ, ikinci faktor daşamala gəlməsində tubulopatiya deyirlər. Tubulopatiya, yəni böyrək kanalcıqlarının xəstəliyi. Bu nədən ibarət olur? Kəskin infeksiyon xəstəlikləri zamanı, sonra intoksikasiyalar zamanı həmin kanalcıqlarda müəyyən dəyişikliklər olur. Kanalcıqların özlərində daşlar əmələ gəlir. Üçüncü məsələ, ən aktual məsələlərdən biri, hansı ki, 30 il, 40 il bundan qabaq bu məsələyə biraz tam adekvat baxılmırdı. Qarmonal müvazinətinin orqanizmin pozulması. Yəni, endokrin sistem də bu qədər önəmlidir. Endokrin sisteminin patologiyası. Endokrin sisteminin patologiyası uroloji xəstəliklərdə çox vacibi momentlərdən biridir. Məsələn, kişi sonsuluqda endokrinoloji patologiya, qipovizar, qipotalamus sisteminin pozulması. Burada böyrək daşı, sidik yolların daşının əmələ gəlməsində qalxanvari ətraf vəzin patologiyası, paratiroid qarmonun yüksək olması. Paratiroid qarmon da qalxanvari ətraf vəzin hiperplaziyası zamanı. Yəni, orada ola bilsin ki, həmin vəzin adenoması olsun, xoş xəstəlik şişi olsun, bəd xəstəlik şişi olsun və ola bilər ki, autoimmun proses kimi qalxanvari ətraf vəzin paratiroidit xəstəliyi var. Həmin xəstəliklərdə qarmon orqanizmə lazım olan səviyyədən artıq istehsal olunur. Həmin qarmonun təsiri nədən ibarətdir? Birbaşa sümüklərə təsir edir, əsasən uzun borulu sümüklərə. Orada ehtiyat toplanan kalsiyum fosforu qana keçirilməsinə təsir edir. Qanda kalsiyum fosforu miqdarı artır. Həmin qarmon ikinci tərəfdən bağırsaqlara təsir edir. Oradan kalsiyum fosforun sorulmasını artırır. Üçüncü tərəfdən həmin qarmon böyrəklərin kanalcıq sisteminə təsir edir. Deməli, həmin qarmonun yüksək olması üçlü təsir göstərir. Bunun nəticəsində qanda yüksək hiperkalsiyemiya, hiperfosfaturiya. Bu məsələlər çox olur və böyrəklərin üzərinə böyük yük yüklənir. Əvvəllər müəyyən dərəcədə orqanizmdən lazımsız kalsiyumun, oksalatın, fosfatın çıxarılması mümkün isə artıq 2 qat, 3 qat həcmdə bu maddələr böyrəklərdən ekskresiya olunur. Ekskresiya zamanı həmin daşların... Üzr istəyirəm. Buyurun, buyurun. Nəyəsə, tamaşaçılarımız, sizin də suallarınız varsa bizə ünvanlaya bilərsiniz. 012-404-31-15 bizim əlaqə nömrəmizdir. Həkim alt xət işi isə Instagram səhifəmizin ünvanıdır. Qeyd edim ki, qonağımız İstanbul Enes Klinikasının urologiya-andrologiya şöbəsinin müdür, Respublikan əməkdarı həkimi, tibb üzrə fəlsəfə doktoru, ali dərəcəli uroloq doktor Ramiz Əkbərovdur. Buyurun, Ramiz doktor. Böyrəkdən həmin miqdarda duzlarının çıxan zaman böyrək kanalcıqlarında müəyyən zədələr əmələ gəlir. Həmin zədə olan nahiyyədə mikrogematriya olur. Yəni, eritrositlər, qandan olan bəzi elementlər həmin yerə sızır. Bunun nəticəsində də daşın əmələ gəlməsində olan iki nəzəriyyə var. Matris nəzəriyyəsi, kristallı kalloid nəzəriyyəsi. Əlavə yad kütlə olur və çoxlu miqdarda oksalat, urat, sistin, fosfat və digər duzlar həmin nüvəyə toplaşır. Beləliklə, kiçik daşlar əmələ gəlir, kasacıqlar da əmələ gəlir, sonra kasalara həmin daşlar tökülür, sonra ləyən sistemində olur. Ona görə də paratiroid hormonun bu dərəcədə pozğunluğu gəlib böyrək daşlarının əmələ gəlməsinə səbəb olur. Dördüncü faktor urodinamik pozğunluğun olması. Böyrək sidik yollarında burada da iki variant var. Anadan gəlmə patologiyalar. Məsələn, insanlar var ki, hər iki böyrəyi bir tərəfdədir. İnsanlar var ki, böyrəyin ektopiyası, onlarda müşahidə olunur, çanaq ektopiyaları olur. Buna görə də sidik yollarında istər-istəməz müəyyən durğunluqlar yaranır. Beşinci faktor, biz daşın əmələ gəlməsində infeksiyanın rolu. İnfeksiya, urogenital infeksiyalar, qalxan infeksiyalar daşın əmələ gəlməsində səbəb olan faktorlardan biridir. İnfeksiya ocağı, istər qram mənfi, istər qram müsbət, istər anaerob infeksiyalar, həmin floranın özü, həmin floranın yaratdığı ifrazatlar daşın əmələ gəlməsində rol oynayır. Yenə də həmin nəzəriyyə keçiriş nüvəsini yaradır və bütün oksalatlar, uratlar və digər duzlar bunların üzərinə çökür. Bir də məsələ var, irsi meyillilik. Böyrəyin daş xəstəliyi
irsi xəstəlik deyil, genetik xəstəlik deyil. Məsələn, valideyndə daş varsa, onun balasında olmaya da bilər, övladında olmaya da bilər. İrsi meyillik həmin enzim patologiyası ilə bağlıdır. Və əgər xəstə özünü gözləyirsə, orada maddələr mübadiləsi pozulmayıbsa, vaxtında diaqnozu aşkarlanıbsa, hansı patologiyadan bunda daş əmələ gəlirsə, onda o xəstə ömür boyu sağlam ola bilər. Əgər gözləmişsə, müəyyən əlamətlərə qulaq asmırsa, onda daş əmələ gəlmək prosesi olur. Böyrəyin daşının əmələ gəlməsin, bu dediyim faktorlardan əlavə, irsi faktorları da biz çəkdik və müəyyən risk faktorları var. Hansılar da bunlardır? Məsələn, xəstə hipertaniya xəstəliyi var. Uzun müddətdir bu hipertaniya xəstəliyinə görə müalicə alır. Hipertaniya xəstəliyi adekvat müalicə almayanda böyrəklərdə büzüşmə başlayır. İkincili büzüşmə. Böyrəkləri nefron aparatında, böyrəyin kanalcıq sistemlərinə bu təsirin göstərir, daşların əmələ gəlmə səbəbi olur. Şəkərli diabet xəstəsi. Necə ki, xəstə şəkərli diabetlə əlaqədar maddələr mübadiləsinin pozğunluğu, endokrin patologiyayla əlaqədar vaxtı-vaxtında şəkər dərmanlarını qəbul edirsə və qidasını, pərzini gözləyirsə, onlarda diabetik nefropatiya yaranmır. Diabetik nefropatiya yaranan xəstələrin əksərində gələcəkdə daş gözlənilir. Mədə-bağırsaq sistemi xəstəkləri. Əgər mədə-bağırsaq sistemində müəyyən böyük əməliyyatlar aparılıbsa, hemikalinektəmiyə, yaxud da mədənin bir hissəsinin kəsilib götürülməsi, onlar yenə də pəhriz müalicəsinə əgər düzgün istifadə edirsə, onda yenə də onlardan maddələr mübadiləsi pozulmur. Bu risk faktorları, onlardan əlavə eksogen faktorlar da var. Xəstə orqanizmə lazım olan mayeni vaxtında qəbul etmir. Bu əsas məsələlərdən biridir. Normada 1,5-2 litr xəstə sidik ifraz eləməlidir. Əgər xəstə yayın ortasında mayeni vaxtında qəbul etmirsə, dəri vasitəsilə, ağcəl albəliyar sistem vasitəsilə bədəndən çoxlu maye itişi olur. Və ifraz olunan sidiyin miqdarı 1 litrdən az olarsa, artıq sidiyin konsentrasiyası qalxır. Konsentrasiyası qalxandan sonra oradakı duzlar, oradakı elementlər bir-birinə yapışıb daş əmələ gətirir. Ona görə bu eksogen faktorlar vacibi faktorlardan biridir. Yaxud da xəstədə urat mübadiləsi pozulur. Xəstənin sidiyi turş mühitdir. Və bu müxtəlif urat birləşmələri ilə olan diyetalar qəbul edir. Eyni cür diyetalar, eyni cür pəhriz istər-istəməz xəstədə müəyyən patologiyaların yaranmasına səbəb olar. Sadaladığımız 6 faktorun hamısı ayrıcılıqda olmur. Bəzən elə xəstədə 3 faktor birləşir, daş əmələ gətirir. Bəzində 4-ü birləşir, tək faktor olmur. Ona görə də bunların profilaktikasında ən vacibi məsələlərdən biri pəhrizin qorunması, bədənə lazım olan mayenin vaxtında qəbul edilməsi. Ən çoxu bu səhərlərə aiddir. Bəzən xəstələr özləri səhər mayeni az qəbul edirlər. Və yaxud ümumiyyətlə qəbul etmir. Ümumiyyətlə qəbul eləmir. Su içə bilmirəm, suya qarşı bir nifrətim var, su içdim, ürəyim bulandır. O qədər bəhanələr var ki, yəni ən çox bu problemlə rastlaşan insan yəqin ki mənəm, yox, nə istəyirsiniz deyil, mən su içə bilmərəm. Yəni o qədər negativ var suya qarşı. Halbuki ən azından gün ərzində bədəndən çıxan suyu yerinə qoymaq lazımdır ki, bu yazıq orqanizm üçün bizim üçün çalışa bilsin növbəti gün. Mən belə düşünürəm, siz yəqin ki razılaşarsınız. Su ən birinci faktorlardan biri böyrəyin ifrazat etdiyi sidiyin əksər hissəsi sudan ibarət. Bu su oradakı maddələri, oradakı duzları həll edib çıxartmalıdır. Həll olunmayan duzlar bir-birinə birləşəcək, bir-birinə artacaq o birləşmələrin sayı daş əmələ gələcək. Bir də infeksiya qoşulanda o daşın əmələ gəlməsi riski daha da artır. Ona görə böyrək sidik yolları xəstəliyi olanlar residiv daşların əmələ gəlməməsi üçün hökmən olar gün ərzində 2 litrə yaxın sidik ifraz etməlidirlər. Bunun üçün də onlar yerə 3 litrə yaxın, biraz da çox mayı qəbul etməlidir ki, həm tər vasitəsi ilə yay vaxtı daha çox olur, həm ağzıyar, alveolar sistem vasitəsi ilə və mədə-bağırsaq sistemi vasitəsindən bunlar su itişi aparılır. Ona görə bunların qaydası budur.
Aydındır. Əziz tamaşaçılarımız, sizin də suallarınız varsa 012-404-31-15 nömrəsinə zəng edin və ya həkim alt xət işi Instagram səhifəsində suallarınızı ünvanlaya bilərsiniz. Qonağımız İstanbul Enerji Klinikasının Urologiya-Andrologiya şöbəsinin müdürü, Respublikanın əməkdar həkimi, tibb üzrə fəlsəfə doktoru, ali dərəcəli uroloq doktor Ramiz Əkbərovdur. Ramiz doktor, İndi ya zəlzələdən, ya vəlvələdən bu daşlar yaranır və biz, siz hər gün bu problemi görməkdəyik. Burada çox gözəl bir iki kitab maketi gördüm ki, bu daşların müalicəsində, bugün müasir urologiya, andrologiya bizə bu daşların müalicəsində müasir hansı üsullar var, nələr nə təklif edirsiniz? Aha, bunu istəyərdim bilək. Məsələn, lap əvvəllər götürəndə, indi mən orta nəslin urologiyam deyə əvvəlləri daha çox xatırlayıram. Əvvəllər əsas taktika böyük daşlardan gedir. Hansı ki, sidi axarlarının 1 cm-dən böyük daşları, yaxud da böyrəyən mərzəmvari daşları. Bu 30 il bundan qabaq, 40 il bundan qabaq, ən əsas bu daşların çıxarılmasında cərrahi, açıq cərrahi əməliyyatlardır. Açıq cərrahi əməliyyatında iki cür variantı vardır. Orqan saxlayıcı, orqan çıxarıcı əməliyyatlar. Orqan saxlayıcı əməliyyatlar böyrəkdən, ləyəndən daşın çıxarılması, sonra ləyən sidi axarı segmentindən daşın çıxarılması, sidi axarlarından daşın çıxarılması, bəzən böyrəyin aşağı qütbün rezeksiyası, bəzi hallarda isə böyrəyin çıxarılmasından gedirdi şöbə. İkinci tərəfdən aşağı sidi yollarında olan daşlar zamanı sidi kisəsində pneumatik litotripsiya aparırdı və ondan da əlavə, əgər böyük adenoma varsa, adenomanın da çıxarılması, yəni adenomektomiya və daşların çıxarılması. Bu, ümumi açıq cərrahi taktikanın növləri idi. Son illərdə, 80-ci illərdən yuxarı, texnoloji proseslər inkişaf etdikcə, yeni avadanlıqlar aşkarlandıqca, diagnostik xidmətlərdə yeniliklər artdıqca, artıq cərrahi taktikaya yeni baxış formalaşıb. İstər diagnostikaya, istərsə də cərrahi taktikaya. Məsələn, qabaqlar yalnız ultrasəs müayinəsi zamanı daşlar aşkar olunurdu və əlavə olaraq abzor uroqrafiya biz aparırdıq. Az hasallarda, əgər xəstənin vəziyyəti imkan verirdisə, yəni orada uremik faktor yoxdursa, ekskretor uroqrafiya mexanizmdən istifadə edirdik. Bəzi xəstələrdə, rentgen negativ daşlarda, yəni rentgen vasitəsilə görsənməyən daşlarda biz qalxan uretropioloqrafiya aparardıq. Yəni müəyyən kateterlərin sidi axarına daxil edərdik, sistoskopun köməyində və daşın mani olan yerdə daş rast gəlirsə, kontrast dərman vurmaqla həmin daşı görərdik. Və bu mexanizmlə əməliyyatlar başlanırdı, bəzən gecikmiş olurdu, bəzən əməliyyatların özü çətinliklə olurdu. Lakin son zamanlarda, diagnostikada çoxlu mexanizmlər yarandı. Birincisi, ultrasəs aparatları daha da müasirləşdi. Təkmilləşdi. İndi 4D ultrasəs aparatı, daha çoxlu parametrləri göstərən ultrasəs aparatları var. Ancaq onlar da tam diagnozu etiopatogenetik qoyulmasında mümkün yaratmır. Buna görə əvvəlki mexanizmlə abzor uroqrafiyadan istifadə edirik, bəzi hallarda ekskretor uroqrafiyadan istifadə edirik. Ən vacibi kompüter tomografiya. Kompüter tomografiya istər 64 kəsikli, istər 128 kəsikli daşların forması, ölçüsün, onların sıxlığın, yerləşmə yerin və eyni zamanda böyrək sidi yollarının vəziyyəti barəsində çoxlu lazımi informasiyalar verir. Buna görə belə xəstələrin müalicəsində əsas məsələ diaqnostikanın dəqiq müəyyənləşdirilməsidir. İkinci tərəfdən laborator müayinələr çox zənginləşib. Bugünkü laborator müayinələr çox işləri görür. Məsələn, Azərbaycan Respublikasında səhiyyə sisteminin yüksək səviyyədə inkişaf etməsi, kadr siyasətinin yüksək cəhətdən formalaşması, avadanlıq cəhətdən yüksək avadanlıqların Azərbaycana gətirilməsi istər özəl sektorda, istər dövlət sektorlarında artıq daş məsələlərinə yeni qaydalar, yeni mexanizmlər, Avropada necədirsə, Türkiyədə necədirsə, həmin protokol qaydalarda səhiyyənin ən gözəl işləri odur ki, hər bir xəstəliyin beynəlxalq protokol qaydalarında onlar idarə olunurlar. Böyrək daşlarında da protokol qaydalarında endoskopik əməliyyatların
qapalı əməliyyatların rolu böyükdür. Məsələn, CD axarında daş əmələ gəlir, 1 cm-dən böyükdür. Onun periferik hissəsində, yəni distal nahiyyəsində, yuxusda vezikulyar nahiyyədə, yaxud intramural nahiyyədə artıq bunun açıq cərrahi əməliyyata ehtiyac duyulur. Müəyyən uretrocistoskoplar hazırlanıb, çox kiçik razmirdə. Həmin uretrocistoskoplarla biz daxil oluruq sili yaxarına, lazer şüaları ilə, pneumatik yoluna, ultrasəs yoluna həmin daşlar xırda fragmentlərə bölünür və çıxarılır. Ehtiyac olanda həmin böyrəyə stent qoyulur, ehtiyac olmayan da qoyulmur. Əgər CD axarının orta nahiyyəsindədir. Burada da həmin aparatla ORC deyilir. Bu retrocistoskoplarla daxil olub, həmin manipulyasiyaları eləmək olur. Böyrəyin ləyənindədirsə, yaxud da ləyən CD axarı segmentində ilişib qalıbsa, buna artıq bir neçə cür yanaşma var. Əgər daş 2 cm-dən çox böyük deyilsə, artıq digər bir yeni mexanizm, o da 80-ci illərdən sonra yaranıb, perkutan nefrolitotripsiya. Yəni, böyrək nahiyyəsində 1 cm ölçüsündə deşik açılır, ümumi keytmə altında və həmin deşik, həmin yol böyrəyin toxumasına kimi, daşa kimi uzadılır. Bu da video görüntü ilə aparılır, rentgenoloji müayinənin altında aparılır və daşa həmin yol genişləndirir, daşa tərəf yolunu nefroskop salınır. Nefroskopun içərisində yenə video görüntülərlə daşın parçalanma məsələsini aparılır. Burada da lazer texnologiyasının çox böyük əhəmiyyəti var. Çünki lazer şüaları ilə daşın parçalanması çox xırda fragmentlərə gətirib çıxardır və həmin dəlikdən də daşların bədəndən xaric edilməsi və eyni zamanda əvvəlcədən qoyulmuş CD axarı stenti vasitəsi ilə onların təmizlənməsi aparılır. Bu, belə yeni mexanizmlərin olması böyrəyə CD yollarının daşlarına münasibəti tamamilə yeni formalaşdırır. Lakin açıq operasiyaları rolunu bəzi xəstəliklərdə azaldı, bəzi xəstələrdə isə həmin əməliyyatlar qızıl standart kimi qalır. Məsələn, böyrəyin böyük mərcanvari daşıdır və eyni zamanda böyrəyin içərisində çoxlu sayılı daşlar var. Mənim təcrübəmdə olub bir mərcanvari daş, arxasında 90-dan çox xırda daşlar. Bunun perkutan litotripsiya ilə, yaxud da ORC ilə, yaxud da fleksibil, nazik çistoskoplarla girib onun parçalanması həm uzun müddət aparır, həm də effekti açıq cərrahiyyə effektini vermir. Yaxud da böyrəyin ləyənində böyük daş var və eyni zamanda elə bir anomaliya var, əlavə damar gedir. Böyrəyin aşağı qütbünə əlavə damar deyilir. Kasacıq ləyən sisteminə həmin segmentdə həmin damar sıxıntı verir, deformasiya verir. Burada hökmən açıq cərrahi əməliyyatın aparılması və həmin deformasiyanın götürülməsi. Yaxud da CD axarında elə bir obstruksiya var ki, həmin obstruksiya əgər CD axarındakı daşı parçalansa da, bu gələcəkdə yenidən daş əmələ gəlməsinə səbəb olacaq. Həmin obstruksiyaların götürülməsi açıq cərrahi əməliyyat yolundan aparılır. Aşağı CD yollarında prostat vəzinin böyük adenoması var. Eyni zamanda CD kisəsində çoxlu daşlar var. Bunlara yanaşma taktikası həm tur vasitəsilə daxil olub, pneumatik litotripsiya aparmaq, əgər daşlar çoxdursa, vaxt aparacaq. Xəstənin narkoz altında yaxud da hər hansı bir keytmənin altında qalması uzun çəkəcək. Burada açıq əməliyyatın aparılması, indi yeni katetirlər var, yeni mexanizmlər əmələ gəlib və həmin xəstələrin 8-10 gün müddətində evə getməsinə icazə verir. Mənə maraqlıdır, bu kitablar əhali üçündür, yoxsa həkimlərimiz üçündür? İslam, biraz yaxından göstərə zəhmət olmasa kitablarınızı. Birinci kitab, böyrək və CD axarı. Bu maketdə təbii ki, kitab bu boyda deyil. Böyrək və CD axarı daşlarının transuretral endoskopik usullarla müalicəsi. Bu bir monografiya kimi hazırlanıb, ancaq kitabın yazılışı çox sadədir. Xəstələr də istifadə edə bilər. Əsasən, alimlərin fəaliyyətidir.
bizim öz fəaliyyətimiz, başda bizim hörmətli professorumuz Sudef müəllim İmamverdiyevin ansiyonun çoxluq təcrübəsi var bu sahədə. Onun rəhbərliyi ilə və həm müəllifi mənəm Rəşad Məmmədovdur və Naid Zahirovun, o da tip elmlər fəlsəfə üzrə, bu üzrə müdafiə edib. Onların hamısını biz birləşdirib, ilk dəfə olaraq endovurologiya aid Azərbaycan dilində kitab bıraxmışıq. İkinci kitab isə CD cinsiyyət sistemi xəstəliklərinin fiziki müalicə üsulları. Siz bilirsiniz ki, həm diyetolog kimi, həm gözəl bir həkim kimi, fiziki mexanizmlərindən də çox şeyi əldə edir. Məsələn, Azərbaycanın ən gözəl təbii amilləri var. İstər sanatoriyalarımız və bu həmin mexanizmlərlə idarə olunur. Və eyni zamanda biz bu bütün fiziki müalicəni biz bu kitabda əks etdirə bilmişik. Buna görə xəstələr də bu kitablardan bəhrələnə bilər. Həkimlərdə, xəstələrdə. Doktor, mən sizə təşəkkür edirəm. Çox şad oldu, çox xoş söhbətimiz oldu. İnşallah yenidən görüşərik. Çox sağ olun. Təşəkkür edirik sizə. Minnətdaram, xeyirli uğurlu olsun və İstanbul Üniversitesi Klinikasında belə mütəxəssisləri bir araya topladığı üçün ayrıca təşəkkürümüzü bildirik.